Biz Ailə Dünyası Ailələri Hüquqi Yardım İctimai Birliyi olaraq, yəni Azərbaycanda fəaliyyət göstərən sığınacaqlarla daim əlaqə saxlayırıq, əməkdaşlıq edirik onlarla. Mən Azərbaycan Uşaqlar Birliyi, yəni burada Bakıda yerləşir, Azərbaycan Uşaqlar Birliyində qalan uşaqlarla mütəmadi olaraq onlarla biz görüşürük, əməkdaşlıq edirik. Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sığınacağı var, onlarla da əməkdaşlıq edirik. Orada vəziyyət çox yaxşıdır. Yəni yaxşıdır nə mənada? Uşaqlar orada qayğı ilə əhatə olunurlar. Uşaqların orada olmayan sənədləri, məsələn, uşaqların sənədlərinin düzəlməsində mən də yardım eləmişəm. Bizim təşkilatımızda köməklik eləyirik. Onların çoxunun sənədləri olmur. Ailələrini biz tapırıq, onlarla söhbətlər aparırıq ki, o uşaqlar öz ailələrinə qayıtsınlar. Uşaqlar ailədə böyüməsi daha məqsədə uyğun olardı. Bizim hal-hazırda Ağsu Gün Ərzim mərkəzimiz var. Bu da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin dəstəyi ilə fəaliyyət göstərir. Həmin o Gün Ərzim mərkəzinin də məqsədi uşaqların dövlət uşaq məsələlərinə düşməsinin qarşısının alınması, çətin həyat şəraitində olan uşaqlar və onların ailələrinin sosial xidmətə çıxışını təmin etmək məqsədi ilə yaradılıb. Bu bir çox rayonlarda var. Mən səhv eləmirəmsə bir 14 rayonda belə bir gün ərzi mərkəzləri fəaliyyət göstərir. Orada da məqsəd nədir? Yəni uşaqlar ailədə böyüməlidirlər. Gün ərzi mərkəzində gəlirlər bizdə, məsələn, o uşaqlar də yazmaq, oxumaq öyrənirlər. Asudə vaxtlarını biz onların səmərəli keçirilməsinə köməklik edirik. Dərnəklər yaratmışıq onların bacarıqlarına uyğun olaraq. Onlar qidalanırlar gündə 4 dəfə. Onların valideynləri də çoxu çətin həyat şəraitində olan, yəni ailə başçısını itirmiş və ya da boşanmış qadınlar olur. Çoxları gətirirlər uşaqlarını, qoyurlar bizə gün ərzi mərkəzlərinə. Yəni o qadınların gedib işləyib, sonra gəlib uşaqlarını götürüb evlərində onu, yəni valideynin yanında, ananın yanında olması daha məqsədə uyğundur. Bu baxımdan mən çox yüksək qiymətləndirirəm bu dövlət proqramlarını. Yəni bildiyiniz kimi Azərbaycan Respublikası daim insanların həyat səviyyəsinin yaxşılaşması istiqamətində bir çox islahatlar aparır. Onlardan biri də sosial xidmət haqqında qanuna uyğun olaraq belə bir gün ərzi mərkəzlərinin yaranmasıdır. Uşaq evlərində böyüyən uşaqların sonrakı taleyi necə olur? Ümumiyyətlə, uşaq evlərinin rəhbəri, dövlət onlarla maraqlanır mı? İsəf işlə bağlı təmin olunması və ya evlə? Deyim ki, uşaq evlərində olan uşaqların, özünüz bilirsiniz ki, bununla bağlı çox ciddi işlər aparılır. Uşaq evlərindən çıxan, ümumiyyətlə, valideynlikdən məhrum olmuş uşaqlar ki var, onlar həmin o uşaq evlərini bitirdikdən sonra onlar üçün məzunlar evi yaradılıb. Həmin o məzunlar evinə yerləşdirilirlər, həmin o uşaqlar, onların işlə təmin olunması, cəmiyyətə adaptasiya olunması, təhsil alması istiqamətində həmin o məzunlar evinin, mən onlarla da əlaqə saxlamışam, Rüxsarə xanım bu sahədə çox gözəl işlər görür. Çox sağ olsun bizim birinci vitse prezidentimiz Mehriban xanım Əliyeva, o bu sahədə doğrudan da internet məktəblərini bitirmiş uşaqlarla bağlı çox böyük işlər görüb. Yəni bu dövlət proqramları həyata keçirilir, onlardan biri də həmin o məzunların çıxandan sonra, oranı tərk etdikdən sonra başsız qalmaması, yəni evsiz qalmaması üçün onlara, onlarla bağlı belə bir evlərin açılmasında böyük bir rol oynamışdı. Mediada yayılan məlumatları yəqin izləyirsiniz, orada bəli, direktor şagird xəbərləri yayılıb, yəni heç də xoş olmayan xəbərlər yayılıb. Bəs uşaq evləri necə, belə bir problem indiyə qədər yaşanıb mı? Sözün açığı biz uşaq evləri ilə mütəmadi olaraq əlaqə saxlayırıq, onlarla görüşlərimiz olur, tədbirlər olur, dəvət eləyirlər, biz də gedirib iştirak eləyirik. Yəni mən uşaq evlərində belə bir halların olmasını eşitməmişəm, rast gəlməmişəm. Olubsa da məsələn müəyyən bir belə hallar olubsa da, yəni onunla bağlı təbii ki, cəzasını alıb onu törədən insanlar. Bu çox, nə bilim, heç xoşa gəlməyən, ürək ağrıdıcı bir hadisələrdir, belə bir hallar olur. Yəni burada da mən, o məktəb direktoru təbii ki, işdən çıxarıldı, bununla bağlı eşitdiyimizə görə mətbuatda getmişdi. Bilirsiniz, mən çox ona qarşı çox ciddi bir, necə deyim, biz səsimizi qaldırmalıyıq, biz bununla bağlı belə dərmi masalar keçirtməliyik ki, belə hallar olmasın.
körpə uşaqlarımızdır. Biz arxayın oluruq, göndəririk məktəbə. Məktəbdə əgər uşaq qorxursa, məktəb direktoru onu belə bir təsir altında, belə bir hərəkət edirsə ona qarşı, biz buna qarşı ciddi bir reaksiyalar verməliyik. Sağ olsun, mediadakı bu sahədə öz fəaliyyətini göstərir. Media işçiləri bunu işıqlandırırlar. Cəmiyyətdə bununla bağlı artıq müzakirələr gedir. Belə bir valideynlər də bununla bağlı artıq məlumatlı olurlar və çalışırlar ki, öz uşaqlarını nəzarətsiz qoymasınlar. Bu bir medianın, vətəndaş cəmiyyətinin birgə apardığı mübarizə bu sahədə mən inanıram ki, öz yüksək nəticəsini verəcək. Körpələrini uşaq evlərinə vermə və bir də övladlığa götürmə halları son illərdə artım və ya azalma var mı? Mən yenə də dedim, bax, uşaqların dövlət uşaq məsələlərinə düşməsinin qarşısının alınması üçün belə bir proqramlar həyata keçirilir də, bu gün ərzi mərkəzləri yaradılır. Burada dövlət çalışır ki, uşaqlar öz ailələrində böyüsünlər. Yəni, öz uşaqların valideynlərinə şərait yaradılır ki, uşaqlar uşaqlarını qoysunlar, gedib işləsinlər. Bilirsiniz ki, iş yerləri, bağçalar saat 5-6-ya qədər olur, amma valideynlərin işləməsi isə saat 8-9-a qədər davam edir. O baxımdan bax belə gün ərzi mərkəzləri yaradırlar ki, onlar uşaqlarını həmin o gün ərzi mərkəzlərinə qoyub gedib işləyib ailələrini dolandırmasınlar və uşaqlarını uşaq məsələlərinə qoymasınlar. Təbii ki, azalma gedir, nəinki çoxalma.